bilirsən maşdağadır o həmişə məktəbim mənim. Bu sezon var idisə nə qədər bir töftəbim mənim. Onun yarısını bu yığıncağa verdim getdi. Sənə məclisdə gəlib lazım olan haldır ki. Tutmuşam məclisi meyxanədə əhvaldır ki nə. Ev yesi məcbur edir deyir dalbadaldır ki nə. Demiyim meyxanı bardağa verdim getdi. Qosluğum meyxanədə var həmişə məlumatı. Deyəndə eyləmərəm bunlar ilə məhdiyatı. Vaxt olub cibimdəki axırıncı 5 manatı. İçəri qırıt elədim dustağa verdim getdi. İçəri qırıt elədim dustağa verdim getdi. Demək ki meyxananı mən belə paftor deyirəm. Bunları meyxanadan eyləyib ignor deyirəm. Belə dalbadal da olsa qağaşım zor deyirəm. Mən asan meyxananı lağlağa verdim getdi. Belə də meyxanada ömrü boyu tuz kimiyəm. Mən harda görmüsən sınavda yaldız kimiyəm. Mən də bu meyxanada bir dənə ulduz kimiyəm. Onu mən lənkaranda